Salam kanalımızın dəyərli izləyiciləri, hər vaxtınız xeyir olsun. Bu videomda sizlərə Yeni Yasamalda Albalı şahbazsının yanında satışa çıxmış 2 otağdan 3 otağa düzəlmə mənzil təqdim edəcəm. Mənzilimizin ümumi sahəsi 92 kvadratmetrdir. 16 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Qaz, su, işıq daimidir, sənəd çıxarış kupçadır. Hazırda giriş hol hissəmizi sizə təqdim edirəm. Sağ tərəfdə sanitari qovşaq Yaşadığımız otaq, mətbəximiz və uşaq otağımız ayrı-ayrılıqda yerləşir. Başlıq mənzilimizin mətbəxindən ətraflı təqdimatı. Mənzilimizin mətbəxi yerində qalmışdır. Birbaşa çölə pəncərəsi var. Mətbəx mebelimiz yığılıb. Mətbəximizdən eyvanımıza çıxışımız var. Məzilin qabağa açıqdır, günəşən tərəfə baxır. Mənzilimizdə mətbəx hissəsi. Mənzilin qiymətinə mənzildə olan əşyaların hamısı daxildir. Videonun sonuna kimi izləyin. Bütün məlumatlar və mənzilin videosu qeyd olunacaqdır. İndi isə mənzilimizin digər otaqları ilə ətraflı tanış olaq. Burda mənzilimizin qonaq otağı yerləşir. Əslində bu biri otaq bu qonaq otağından böyükdür. Sadəcə mənzil sahibi buranı yataq otağı eləyib, buranı qonaq otağa. Yəni istəyən olsa yerlərini dəyişə bilər. Bir otağımız. Burda isə digər otağımız yerləşir. Bu otağımızdan da eyvamımıza çıxışımız var. Ümumilikdə mənzilimizdə 2 ədəd eyvamımız var. Sanitar qovşağımızı və uşaq otağımızı da sizə təqdim edirəm. Burda mənzilimizə sanitar qovşağ yerləşir. Ç geniş və cəmi alik sanitar qovşağımız var. Döşəməmiz istipoldur. Burda isə mənzilimizin uşaq otağı yerləşir. uşaq otağımız da normal ölçüyə malikdir. Burada havalandırması var. Yəni birbaşa çölə hava vura bilir. Otaqlar normal havalana bilir. Mənzil haqqında ümumi məlumatı bir daha qeyd edim. Mənzilimiz yerləşir Yeni Yasamalda, Albabuşağ bacası yanında. 16 mərtəbəli binanın 6-cı mərtəbəsində 2 otaqdan 3 otağa düzəlmədir. 92 kvadrat metr ölçüyə malikdir. Kassı işıq daimidir. Sənəd çıxarış kupçadır. İpotekası təsdiqlənmiş şəxslər Mənzil rahat ipotekiyə sala bilərlər. Mənzil naq çatılır. Qiymət barədə məlumat mənzilin şərh bölməsində, videonun şərh bölməsində qeyd olunacaqdır. Videonu bəyənib kanala abunə olmağı unutmayın.